ümumiyyətlə namazın özü, ibadətin özü nədir? Niyə getməliyəm? Məlum deyil. Daha doğrusu bunları hesablamaq. Hakimiyyətə gəlmək üçün və bu Türkiyə və Azərbaycanı bu məsələ sadəcə olaraq mənim tam gəlir. Sizdə nətər mexanizm qurublar? Salam, hər vaxtınız xeyir, hörmətli Hürriyyət TV tamaşaçıları. Bugün yanvarın 10-u bazar ertəsidir. Hürriyyət TV-nin efirində xoş gördük sizi. Təbii ki, istərdim ki, bu həftə Azərbaycan üçün, Azərbaycan xalqı üçün uğurlu keçsin, uğurlu alınsın. Amma bugün bilirsiniz, həm də Qazaxıstanda faciə qeyd olunur, yəni matəm günü daha doğrusu. Qazaxıstan hadisələrində bildiyiniz kimi 164 adamın həlak olması haqqında rəsmi informasiya var, amma müstəqil mənbələr ölənlərin sayının bundan dəfələrlə çox olduğunu bildirir. Bundan başqa Qazaxıstanın Daxili İşlər Naziri ölkə üzrə 7939 nəfərin saxlanıldığı haqqında xəbər yayıb və minlərlə də yaralı var. Bugün həm Qazaxıstan hadisələrinə bir daha toxunacağıq, həm də bilirsiniz ki, qarşıdakı günlərdə Rusiya ilə NATO arasında ciddi müzakirə mövzuları var və Rusiya təhlükəsizlik təminatları istəyir. Həmin təhlükəsizlik təminatlarında da Azərbaycanın maraqlarına birbaşa toxunan bəndlər var, maddələr var. Studiyamızın qonağı siyasi analitik Teymur Qasımlıdır. Xoş gəlmişsiniz Teymur bəy. Xoş gördük. Mən əvvəldə sizin versiyanı bilmək istəyirəm ki, Qazaxıstan hadisələrindən kim qazancılı çıxdı, hansı ölkə qazancılı çıxdı və bu qazancla çıxmaq özünü nədə ifadə edəcək, nədə göstərəcək yaxın gələcəkdə? Qazaxıstan proseslərində hələ bu baş verəndə hələ ki Rusiyanın əsgərləri gəlib orada. Belə deyək, Rusiya deməyə kollektiv təbii, amma çox rus əsgəridir. Bura rusun əsgəridir. Rusiya hələlik gəldi bura. Burada asayişi qoruyur. Düşünürəm ki, hələ ki qazançlı çıxıb, hələ ki həmçinin maraqlarına toxundu burada pay istəyəcək. İndi bu işin konkret arxasında Rusiya olduğu demək hələ ki çətindir bu çevriliş, bu ayrı məsələ. Çevriliş deyil, bu klan davasıdır. Amma müəyyən mənada hələlik görsənəm budur ki, Rusiya burada azmaz uğur qazandı, amma bunu da deyim ki, əgər bu çox gedəcəksə, Rusiya burada da Rusiyaya qarşı bir cəhə açıldı artıq, bir bataqlığa da düşə bilər. Hadisələrin mahiyyəti ilə bağlı ən müxtəlif versiyalar var. Mən əvvəlcə, məsələn, bir neçə versiya üzərində gəlir. Əvvəlcə bilmək istəyirəm, siz necə düşünürsünüz? Nursultan Nazarbayevlə doğrudan da Qasım Cömert Tokayev bir ələ oynayır mı? Yəni bu planlaşdırılmış hərəkətdir mi? Həm də niyə görə belə deyirəm? Bilirsiniz ki, başqa bir versiya da var ki, Nursultan Nazarbayev, yəni elbaşı bu hadisələrdən uzaqlaşdırılıb da təcrid olunub hətta, çünki Sankt-Peterburq görüşündən sonra Nursultan Nazarbayevlə bağlı heç bir video yoxdur. Məsələn, ənənəvi yeni il müraciətləri olurdu Qazaq xalqına. O da yoxdur, görünmür, düzdür, onun adından müxtəlif informasiyalar yayılır, güya bəyanatlar verir, xalqa çağırışlar edir. Amma necə fikirləşirsiniz, doğrudan mı Nazarbayevlə Tokayev indiki anda bir əl oynayır? Belə biraz kobud ifadə eləsək. 2019-cu ildə Nazarbayev istefəyə getdi. İki Vaşinqtonda bir görüş aparıb, bir də Moskvada 2019-cu nəzərdə durub. Və Putinlə geniş bir söhbət olublar. Nəticədə Qasım Cömert Tokayevin razılığı gəlir. İstefasının səbəblərindən biri xəstəliyi var, xərçəng xəstəliyi və başqa problemləri var, sağlıq vəziyyəti. Düşünürdü ki, belə qoyun, bu adamı təyin olunsun, bu geçsin. Onda mən bir yazı yazmışdım Türkiyə Türkcəsində. Qazaxıstan Nazarbayev nədən istefa edir? Türkiyə budur bu. O orada nəticə yerində də bir yazmışdım ki, Qazaxıstanda gələcəkdə demokratiya yox, klan davası olacaq. Və orada qardaş oğlu var idi, qızı var idi və digər məsələlər var. Məsəl üçün, sonradan belə görsəndi ki, Tokayev ümumiyyətlə həyatı, kariyeri indi də Rusiyaya bağlı bir adamdır. Bunun şübhəsi yoxdur. Və Azərbaycana, Türkiyədə istifa etməyən insanlardan biridir. Bu belə. Və Çin dilini də ana dili kimi yaxşı bilir. Çində də sonuncu Sovet diplomat olaraq, sonuncu iş yeri də Çindir. Çin dilini çox gözəl və Çin də yaxşı istifadlı adamdır. Mən düşünürəm ki, bəli, siz düz deyirsiniz, 2022-nin 2 yanvarına qədər Nazarbayevin dediklərini Tokayev yerinə yetirdi. Çünki Dariqanın qızının hakimiyyətə gəlməsi var idi. Əngəlləndi. Və Peterburqda da deyilənə görə yenə bir görüş olub. Üstə gəl, hörmətli Mahir bəy,
Həmin istinad deyirəm, Türkiyənin Ankara, Qazaxıstanın Ankara'da səfiri xalq deyib bunu ki, həmin bu ərazi digər bölgələrdə icra başçı, meyrlərin hamısı dəyişdirilib, öz adamlarına təyin olunub və digər məsələ, mən düşünmürəm bu Nazarbayevlə danışıqlı döyüş oyunudur. Nazarbayevin ümumiyyətlə harda olması haqqında ziddiyyətli məlumatlar var və əgər bu danışıqlı oyun olmuş isə, Nazarbayevin ailəsinin dostu, yaxın, giriş çıxışı bir nömrəli adamı Uyğur Türkü Milli Təhlükəsizlik Komitəsinin sədri Kərim Məsubov niyə tutuldu, niyə vətənə xəyanətdə oldu? Hə, burada bir versiya ola bilər Mahir bəy. Bu versiya nədir? Mən bunu bu cümlə dedim. Çünki burada bir məsələni deyim. Burada açılmayan çox qaranlıq məsələlər var. Hər gün bu məsələlərlə bağlı bəzi məsələlər işıq üzü görür. Ola bilsin ki, bir ara bir mətbuat yayılmışdı ki, Nazarbayevin qardaşı oğlu Milli Təhlükəsizlik Komitəsi Qazaxıstanın Nazarbayevin qohum əqrəbəsindən ibarətdir. Qardaşı oğlu hal-hazırda tutulub, general-mayor, o bir qardaşı oğlu qaçıb. O Nazarbayevin əmrlərini yerinə yetirmirdi, öz başınalıqları vardı, ola vardı, bu vardı. Bəlkə bunu zərərsizləşdirmək üçün də bu oyunlar oynanıla bilər, amma mən bunu da düşünmürəm, çünki niyə düşünmürəm? Nazarbayevin Tokayev 3-cü dəfə xalqa müraciətində, 1-ci dəfə xalqa müraciət çox həyəcanlı görsənirdi, çox tədirgin görsənirdi, amma 3-cü dəfə xalqa müraciətində dedi ki, Milli Təhlükəsizlik Komitəsi hara baxıb, çox olan səhv tənqid elədi. Mən düşünürəm ki, bu bir klan davası idi. Qasım Comert Tokayevim Qazaxıstanda hakimiyyəti tam olaraq Nazarbayevsiz idarə etməsi üçün bir fürsət düşdü önünə. Bu maye qazın qiymətinin qalxmasından istifadə elədi və Rusiyada bu işdə Qasım Comert Tokayeva dəstək verdi. Ona görə də burada klan davası. Deməli, artıq Putinin, Rusiya prezidenti Vladimir Putinin bu hadisələrdə həm daha da çox çəkilən Vladimir Putinin Qazaxıstanda baş verən hadisələrlə bağlı münasibəti var. Belə hesab edir ki, ixtişaşlar zamanı maydan texnologiyalarından, o cümlədən informasiya dəstəyindən istifadə olunubdur və xaricdə təlim keçən, terror düşərgəsində təlim keçən adamlar yaxşı təşkil olunublar, yaxşı qruplardan, yəni qruplar şəklində fəaliyyət göstəriblər və Qazaxıstanın dövlətçiliyinə təhdid olub bu hadisələrdə. Ondan başqa Putin onu da ifadə edib ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının qüvvələri lazım olduğu qədər Qazaxıstanda qalacaq və funksiyalarını yerinə yetirdikdən sonra ölkədən çıxarılacaq. Həmçinin deyib ki, bu KTMT qüvvələri maddənin, yəni KTMT müqavilənin 4-cü maddəsinə tam uyğun şəkildə Qazaxıstanda hazırda yerləşiblər. Xarici müdaxilə var ki, orada. Yəni, hər halda indi Putin belə ifadə edib. Yox, onu demirəm. Xarici müdaxilə yoxsa... Çox güman ki, onların ifadə elədiyi həmin terrorçuları xarici müdaxilə sayır. Kimdir? Rehçi Qırğızıstandakı... Amma onu azad elədilər deyəsən. Azad, Qırğızıstandan Qazaxıstan onsuz da həmişə münasibətləri çox pis olub, gərgin olub. Və üstə gəldə Mahir, Qırğızıstan parlamentində bundan bağlı müzakirə oldu. Qırğızıstanın müxalifəti ora get əsgər göndərməmək üçün əleyhinə idi. Bunu da biləsin. İndi yaxşı, siz verilişin başında 7000 dediniz, düzdür? Dünən artıq 8000. Bəli, 8000. Dünən amma Daxili İşlər Naziri 5139 demişdi. 300 silahlı adam tutulub qaçanda və üstəgəl də deyil, çoxu xarici ölkə vətəndaşlarıdır və Türkmənistan, Qırğızıstan, Tacikistandır. Nə oldu bu? Başqa kim var bu burada? Yəni, deyirsiniz ki, həmin başqa mərkəzi Asiya ölkələrində ittiham edirlər. Yəni, bu artıq o Qırğızıstan, Qazaxıstan deyil, amma onların da çox orada işçilərdir. Maye qazının qiymətinin artması, digər bölgələrdə olan üsyanın etiraz aksiyaları birdən-birə çıxdı. Orada yaxşı da onda niyə Nazarbayeva çıxıb getdi? Temir bəy, sizin dediklərinizdə tutarqa kimi bir maraqlı məqam da var. Qırğızıstan prezidenti Sadir Japarov bugünkü iclasa qatılmayıb və belə həssas məqamda məzuniyyət götürdüyünü bildirir. Bəli. Yəni görünür ki, Qazaxıstanla münasibətləri çox biraz da gərginləşdirmək istəmir hər halda. Ümumiyyətlə Mahir bəy, icazə verin bir məsələni deyim. Orta Asiyada dövlətlərin hamısını Bolşevik Rusiyası qurub, özü dövlət kimi qurmayıb, muxtar vilayət kimi qurub. Allah bizim qurucu babalarımıza rəhmət eləsin. O kişilər bizim dövləti qurdu. O dövlətin təməlində Azərbaycan Sovet Sosialisti qurulub. Bunların dövlətini isə muxtar dövlət olaraq Bolşeviklər qurdu. Sonra isə dövlət qurdu
fikir verin, ortasında hamı sərhəddə bir-birindən düşməndilər. Qazaqlarla qırğızlar düşməndir. Qırğızlarla türkmənlər bir-birini döyür. Özbəklərlə qırğızlar, bu fəqdir, bu. Hamısı Tacikistan'da üstə gəldi. Orta Asiyada Qazaq hegemonluğu vardı və Nazarbayev var. Qırğızistan'da bütün siyasi çevrilişlərin arxasında Nazarbayev var. Axırıncı çevrilişə qədər bu proseslər var. Belə başa düşdüm ki, siz də Nazarbayevi tiran gözündə görürsünüz. Mən Nazarbayevi tiran... Həm diktator, həm tiran. Yox, vallahi mən tiran deyəni 91-dən bu günə kimi idarə edib. İndi Qazaq xalqı bilər, tirandır, nədir, özü bilər. O, mən heç bir şey deyə bilmərəm. Aydındır, amma Türk dünyasının mənim üçün ağsaqqalı deyil. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının qüvvələri Qazaxıstana artıq daxil olandan sonra belə bir, əlbəttə bu Lukashenkonun adından ifadə olunur daha çox. Yəni, görünür o, həm də indiki anda bir qədər də Putinin sözcüsü kimi belə danışır. Belə bir ifadələr işlədir ki, artıq Rusiya, Qazaxıstan, Belarusdan ibarət bir ittifak dövləti yarada bilərik. Hətta nə olur olsun elə etməliyik ki, Ukraynada bizimlə olsun. Bu, realdır mı bu dörd ölkənin bir yerdə olması, həqiqətən ittifak dövləti yaratması? Nəzərə alsaq ki, Ukrayna bugün heç MDB-də də təmsil olunmur və maraqları kəskin, yəni, toqquşur Rusiya ilə. Mahir bəy, mən Lukashenkonu qeyri-ciddi adam artıq kimi qəbul edirəm. Populist, avanturist fikirlər bildir. Nə oldu? 3 ay bundan qabaq sən Rusiyanı tənqid edirdin ki, Qazprom mənim ölkəmdə çevirişə eləmək istəyir. Mən onun hər hansı bir fikirlərinə avanturistdir, populistdir, fikirlərdir, bildirir. Bir ara da 3 gün bundan qabaq demişdi ki, Nazarbayevlə telefonla danışmışam, saatlarından ölkəni müzakirə eləmişəm, amma təsdiqlənmədi. Ukrayna, o düz deyir, Belarusiyadakı işin arxasında Rusiya var. Amma Belarusiya, Qazaxıstan, belə deyək, Ukraynanın birlikdə nəsə ittifak qurulmasına mən inanmıram. Ukrayna cəhəsi artıq Ukraynada anti-Rusiya cəhəsindədir, mümkün də deyil o. Hörmətli tamaşaçılar, bizim çata qoyulan suala da zəhmət olmasa münasibət bildirin. Erdoğanla Putin arasında Qazaxıstanla bağlı razılaşma var mı? İndiyə qədər səs verən adamların 27% belə hesab edir ki, doğrudan da Erdoğanla Putin arasında hansısa razılaşma var. 72% isə hesab edir ki, belə bir razılaşma yoxdur. Çünki irəlidə bu mövzuya da toxunacaq. Ona görə bu həssas məsələdir. Xahiş edirəm, bu sorğuda daha fəal iştirak edin. Teymur bəy, belə deyək, artıq biz indiki anda Qazaxıstansız Turan variantına baxa bilərimi, yoxsa bu sadəcə biraz səthi baxışdır, yəni hələ Qazaxıstanın Turandan kənarda qalması üzərində düşünməyə dəyməz? Birincisi, belə deyək də, Turan yox, Avrasiya ittifaqı var ki, Avrasiya qərb arasında mübarizə gedir, Avrasiyacılar, Avrasiya ittifaqı var. Onsuz, Qazaxıstansız olmamayacaqdı, baş tutdu, tutdu, gəldi ora Rusiya. Daxil oldu. Çinin də belə xalq dilindən çörəyinə bahis olub. Artıq Çin bundan narahatdır. Rus ordusunun əsgərin ona gəlməsinə. Qaldı Turan məsələsinə. Mənim bundan bağlı fikirlərimi də bilirsiniz. Turan məsələsi Qazaxıstan, Orta Asiya dövlətləri indi-indi gəliblər elə-belə bir məsələlə. Düşünürəm ki, elə Türk dövlətləri təşkilatı 30 ilə nə tərdəmə bilirsə elə də bir olacaq. Turan yox. Elə bir əməkdaşlıq kimi çərçivəsində davam eləyəcək. Qazaxıstanda Turan yox, Qazaq milliyyətçiliyi var. Siz Nursultan Nazarbayevi Türk elinin axsaqqalı saymadınız. Yəni, mövqeyinizdən belə anlaşıldı. Mən qəbul yəni, eləmdir. Onda Türkiyə prezidenti Recep Tayyip Erdoğanı ən azı qəbul edirik mi? Türk ulusunun, Türk dövlətlərinin bir axsaqqalı kimi. Orada Bahçeli'ni də qəbul eləyənlər var. Axsaqqalı da eləyənlər ola bilər. O öz Axsaqqallar Şurasının sədridir Nazarbayev. İndi bundan sonra nə olacaq? Yox, mən Recep Tayyip Erdoğanı deyirəm. Recep Tayyip Erdoğan hakimiyyətə gəldikdən sonra Türk və İslam aləmində populyar bir siyasətçidir, müəyyən mənə dəstək alıb. Belə deyək, ümumiyyətin bir lideri kimi də görənlər də var, ola bilər. Yəni, Erdoğanın bu mövzuda nələr isə düzgün hesablamaması variantı mümkündür. Ümumiyyətlə, Türkiyə, Orta Asiyanın yiyəsi Rusiyadır. Bak, Rusiya, Çinləm və İran birlikdə səd qruplar. Ümumiyyətlə, bu prosesləri heç kim hesablamayıb, heç kim də burada bir düzgün proqnoz verə bilməyib. Düşünürəm, Türkiyə tərəfi də burada çox məyusluq var. Bəs Türk Nazarbayevlə də Erdoğanın yaxşı isti münasibəti olmasına baxmayaraq da çox sərin münasibətlər də olub, fikir ayrılıqları da böyükdür. Siz deyirsiniz, Türkiyə tərəfinin məyusluğu var, amma eyni zamanda Türkiyə telekanallarının, Türkiyə mediasının mövqeyi tam fərqli mətləblərdən xəbər verir və az qala təqdir edirlər, yəni bu Qazaxıstanda baş verən hadisələrə KTMT-nin müdaxiləsini. Yəni bu da, bu reallıqda ortadadır. Türkiyədə
magistr doktoru okumuş, Türkiyə mətbuatını, Türkiyə siyasətini də yaxşı bilən adam kimi tamamilə düz deyirsiniz. O dediyinizi sol mətbuat deyir. Sol. Və sol mətbuatı da deyir ki, sonra solda inqilab eləyirdi, qarşısı alınıb. Ümumiyyətlə, Türkiyə mətbuatında bundan bağlı az yazılır, az bilir. Ara sıra sol mətbuatında yazılır. Ya da İslamçı qəzetlərdə bəzi fikirlər var, onun qarşı olanlar var. Amma burada maraqlı bir şey var ki, CHP-nin, Cumhuriyyət Respublika Xalq Partiyasının fraksiya rəhbəri parlamentdə Qazaq xalqının, ixtişaşlar cəmaat söylə çıxanda Qazaq xalqının yanında olduqlarını bildiriblər. Ümumiyyətlə, Türkiyə dövlətinin başqa çıxış yolu da yoxdur. Qazaxıstandakı proseslər nədirsə ona dəstək verməlidir. Əks bir şey deyə bilməz. Çünki yəni, əvvəllər Türkiyə bu səhvi eləyib, Özbəkistanda dair etmək istəmir. Yəni siz onu qəbul edirsinizmi ki, 2016-cı ilin o iyulunda baş verən o çevriliş olayından sonra Rusiya ilə Türkiyənin münasibətlərində çox yaxınlıq var, yəni bəli, yaxınlaşma meyilləri ciddi şəkildə hiss olunur və şəxsən Putinlə Erdoğanın da münasibətləri çox yaxşıdır. Bunu Azərbaycan mətbuatında, qəzetində, internet, televiziya, sizin verdiyiniz fürsətdə deyən birinci ən çox da adam mənim. Və bunu da kifayət qədər məlumatım da var, bəli. Məhz o nöqtədən çıxış edib, onda deyə bilərik ki, elə Qazaxıstan məsələsində də bunlar arasında razılaşma var. Amma siz deyirsiniz ki, yox, Türkiyə bunları hesablamamışdı, Türkiyənin xəbəri yox idi belə bir variantı mümkünlüyünə. Axı, nə razılaşma olur? Burada qaz, maye qazın qazı çıxıb, qiymətin qaldırdı, qızının əlinin o zavodlar. Sonra geri çəkdi, şəhərin administrasiyasını rəhbərini iddiam elədi, enerji nazirini göndərdi, sonra da hökuməti göndərdi. Sonra bir qrup, həm Tokayevə bağlı qruplar, həm Qardaşoğlu, Nazarbayev planının adamları burada oyun olandı, yağmalandı. 250 minlik ordunun ambarının buradan kim silahını çıxardı? Hanı bu ordu? Bu ordu müdafiə naziri niyə çıxıb bəyanıq? Ordu olalab kimiyyətdir. Nəticə itibarilə də birinci gün çox həyəcanlı idi, sonra deyil. Aləm qarşıda bir-birinə kollektiv təhlükəsizliyi çağırdı. Axı, kollektiv təhlükəsizliyin Rus əsgərinin Qazaxıstana gəlməsi Türkiyənin nə maraqlarına xidmət edir ki, razılaşma olsun? Əleyhinədir. Deməli, söhbət nədən gedir? Söhbət ondan sadəcə gedir ki, Putin Erdoğanın qəşəng, o da ondan saldı, oyuna saldı, qəhbi Erdoğanın qarşı cəhbə yaratdı, istədiyində aldı. Amma sizin bu mövqedən fərqli mövqələr də var. Yəni, mən istəyirəm onu da səsləndirəm. Burada təbii ki, auditoriya üçün maraqlı olan. Yəni, Rusiyanın yeni esteri dediyi plan var. Biz türklərin Turan deyirik. Qərbdə isə deyirlər yeni Avrasiya. Yəni, bu Putinlə Erdoğan hazırda həmin bloku formalaşdıra bilərmi? Yəni, bunun üzərində iş gedirmi? Xeyr. Türkiyə ilə Putinlə Erdoğan hər hansısa bir, nəsə bir platforma eləyə bilməz. Çünki Türkiyə həmişə Qərbin yanında olub. Dövlət maraqları da ona tələb eləyib. İkincisi də ki, bu nətər bu platformadır ki, bunlar birlikdədirlər. İdlibdə Türkiyə əsgərinin başını bombalayır. Axırıncı zəngdən deyir ki, çıxmalısın oradan. Nətər müttəfiqləri bunlar? Məsələn, müttəfiqliyi misal ki, mən Qarabağda baş verənləri göstərirəm. Qarabağda müttəfiqlik var idi mi Rusiya-Türkiyə arasında? Türkiyə ilə Rusiya arasında müttəfiq bir moderatoruq var idi. Türkiyə ilə Rusiya burada. Bəli, müəyyən müttəfiqlik var idi. Danışıqlar gedirdi, proses var idi. Ta o zamana qədər, amma sonraki proseslər göstərdi ki, monitoring mərkəzini belə açmağa qoymur. Bizim təkidimiz, istəyimizlə bu proses oldu. 15 iyun hərbi çevrilişindən sonra Rəcəb Tayyib Erdoğan qərbdən uzaqlaşdı, Türkiyə dövlətinin və öz dövlət maraqları üçün Rusiya xəttinə gəldi. Bu nətər müttəfiq idi ki, zəng eləyib Suriyaya ikinci deyib ki, sən niyə duran verirsən? Ukrayna məsələsində. Üstəgəl, Qazaxıstan da 3-4 dənə drona deyilənə görə almışdı. Bu nətər, bunu deyir ki, eləmə. Sadəcə maraqları bəli, Putinə lazım idi şimal axınını Türkiyə ərazisindən keçirtsin Avropaya. Keçirtdi mi? Keçirtdi. Enerjisini Avropaya satsın Bolqazıstan var. Etdi mi? Edi. Türkiyədə uşaq deyir ki, dövlətin. Bu bir-birindən istifadə maraqlar çərçivəsində. Amma burada fikir ayrılıqları çoxdur axı. Belə bir informasiya da var ki, Türkiyə kəşfiyyatı dəqiq bilirmiş ki, bu Qazaxıstandakı ixtişaşların təşkilində, bu proseslərin arxasında Qazaxıstanı KTMT-dən və Avrasiya İttifaqından çıxarmaq istəyən qüvvələr dayanıb və Qazaxıstanda qərbi yönümlər hakimiyyəti ələ keçirəcəyi halda Putin və Erdoğanın bu yeni Avrasiya layihəsinə son qoyulacaq.
Bu nə dərəcədə real versiyadır? Erdoğanın yeni Avrasiya layihəsində mən olduğuna inanmıram. Erdoğan İslam ümməti, İslamçı düşüncəsinə məxsus bir adamdır. Son zamanlarda Bahçeli ilə yaxınlığına görə, həm də Türkiyənin dövlət maraqları istəyir bu hörmətli Bahçeli olsun, istəyir hörmətli Erdoğan olsun. Sabah kim gələcəksə, Kılıçdaroğlu da gəlsə, Türk dünyası, Türk dövlətləri ilə münasibətləri qurmaq və bu prosesi aparmağa da borçludur. Və bu proseslərin də aparmasında qəlb də, digər məsələlər də xoşuna gəlir. Dəstək verə bilər ki, o bölgə Rusiyanın belə deyə, təsirini azaltsın. Demək, ay Mahir Bey, Qazaxıstanda kim bir qəlbli adamı? Deyim, kim eləyib? O muxtarı deyir, Əbülazov, Parisli oturanı deyirsiniz. O deyir ki, olan hamısı mən dağıtmışam. O yalan deyir. Diqqət edin, o niyə demir və Tokayev istifəyə getsin? Deyir, Nazarbayev getsin. Var orada qəlbin adamı, partiya var orada. Bu, Qazaxıstandakı prosesdə Ərəb Baharını mənə xatırladı. Başsız gənclər idi, söylə çıxmışdı, bunlar da başsız gənclər. Sadəcə, bəzi orada provokatorlar var idi, istifadə. Məsəl üçün, Türkistan şəhərində Çinin restoranlarının mağazaları qarət olur. Bu yağmalama, ora buran yarma. Burada iki klan var idi. Nazarbayev klanı. Üstəgəl də bu ərazi mən bir daha təşəyim. İslamcı kəsimin olduğu bir yerdir. Və bütün nədəndə bilirsiniz də üç qrup var. Böyük cürüz, yəni aqsaqqallar vəzifədə bu Nazarbayev. Orta bir də kiçik. Bu tərəf kiçik uzun və hakimiyyətdə də ən az olan adamlar. Məsəl üçün, deyirlər bu cavanların içində sələfi cəmaatına məxsus insanlar da olub. Digər məsələlər də olub. Yaxşı, axı, Orta Asiyada Qırğızistandan başqa, mənə deyin görüm, harda inqilab çevrilişi olur? 30 il ərzində istəsəydik qərb və digər proseslər olmazdı. Bir dənə Qırğızistanda stabildir, gedir, gəlir. Görmüşsünüz, burada Nazarbayeva bağlı adamdan gedir. Milliyyəsində Uyğur türkü olan Kərim Mənsumovu dünənlərin vətənə xəyanatdan həbs edir. Yəni belə deyək, siz konkret belə hesab edirsiniz ki, bu məsələdə Erdoğanla Putin arasında hansısa razılıq, anlaşma yoxdur. Yoxdur. Deməli, indiyə qədər bu çatda səs verən bizim tamaşaçılardan 33% belə hesab edir ki, razılaşma var, amma təxminən 2 dəfə artıq, yəni 68% belə hesab edir ki, razılaşma yoxdur. Yəni sizin mövqeyinizi bölüşürlər. Hələlik indiki ana qədər. Ermənin əsgərini gətirib Qazaxıstan xalqının Allah köməyi olsun. Özləri bilər, mənim heç vaxtı davamda, milli yanımda olmayıblar. Amma bir müsəlman olaraq, bir Türkiyə və Azərbaycan, 200 erməni əsgəri... Yəni ki, bizim əvvəlki yadıma gəlir, bizim belə diskusiyalarda da siz Qazaxıstana münasibətdə çox soyuq idiniz. Belə hesab edirdiniz ki, Qazaxıstan heç vaxt bizi dəstəkləməyib. Orta Asiyalıların heç biri bizi dəstəkləməyib. Nazarbayev 44 günlük müharibədə də nə dedi ki, iki tərəfi təmkinə çağırır. Amma ona qədər müəyyən jestləri olmuşdu Gömrük İttifaqına Ermənistanın üzvlüyü məsələsində də... ki, yəni öz sərhədlərin çərçivəsində daxil ol, Qarabağı qoy qırağa, İlham Əliyevin məktubunu səsləndirmişdi orada, belə bir reaksiyalar da olmuşdu, onu da xatırlamaq lazımdır. Fərdar qədər oyundanlar da aparmışdı. Nazarbayev Xəzərin statusu məsələsində bizlə çox yaxşı əməkdaşlıq edib, biz də düzgün dəyərləndirmişik. Bilirsiniz, Mən heç kimə demirəm, ya gəlmənim, nəsə, millətimi, dövlətimi sev, dəstək verir. Mən olanı deyirəm və Nazarbayevim də Qazaxıstan dövlətinin maraqları da olur. Ermənistanın indiki prezidenti yaxşı kompüter işinə baxır. Yaxşı Qazaxıstanda biznesləri var və hər şey də var. Söhbət ondan getmir. Həm onun marağı var və sonra burada heç bir şey yox. Demir bəy, Qazaxıstan təbii ki... Bağışlayın. 200 erməni əsgərini gətirib. Orada gələndən nə qədər qeyri-qanuni fikir, rəsmi məndir. Bu, Erdoğan nə xeyrin olacaq ki, müsəlmanı türkü qırdırmaq üçün mənə səhə gətirib qazansın. Özü gedirsin də onda, çağırardı. Tokayev çağırsaydı Türkiyəni, o gedərdi. Hansı hüquqi sənəd əsasında gedəcəkdi? Ölkə arasında bəzi hərbi məsələlərlə bağlı bir müttəfiq olub. Məsələ budur. Bu Tokayev birinci günü çox həyəcanlıydı. Nə oldu bu? Yatdı, qərar verdi bu. Nə oldu? Belə başa düşürəm ki, Tokayevin verdiyi əmrləri yerinə yetirilməyib, komendantlar, polis rəisləri yerinə yetirməyib. Düşünürəm ki, Tokayev də görüb ki, dövlətin təhlükəsizlik xidməti demək olar ki, əldən çıxıb,
qarşılana bilmir. Ən pis variant bunlara müraciət eləyib bu kollektivdə. O da çox səhv eləyir. Demir bəy, tutaq ki, bugün dünyada iki qütb var da, belə deyək, ABŞ, Rusiya. Çini də üçüncü qütb saymaq olarmı hazırda, yoxsa hələ yox? Hazırda saymaq olar. Və ABŞ, yəni Çinin qarşısını kəsmək üçün, təbii ki, xüsusən elə Qazaxıstanın da bu məsələdə böyük rol oynaya bilər. Rusiya və Türkiyəyə möhtacdırmı? Belə deyək. Çinin qarşısını kəsmək üçün... Mən düşünmürəm, indi siz görəcəksiniz. Bundan sonra Çinlə Rusiya münasibətlərində sərinlik olacaq. Mən düşünürəm, bu işi bilə-bilə, bilməyə-bilməyə ABŞ-un qərbin xeyrinə gəldi. Qazaxıstanda Rusiyaya bir cəhbə açıldı. Mənə düşünürəm ki, Rusiyanı da bura bir bataqlığa saldılar. Ya da Qazaxıstandan istifadə edib Ukrayna məsələsində alış-veriş eləyəcək Rusiya. Yəni, həmin alış-verişi necə, belə mexanizmi necə təsəvvür edirsiniz, belə demək mümkünsə? Tokayevə deyəcək ki, Rusiyanın qərbin şirkətlərini çıxart buradan. Çinin şirkətləri, qərb vaidi yer məsələli ya da bizə pay ver. Məsələn, bizə də təzqiq edir ki, İngiliz şirkətlərini buradan çıxardır. London, Qazaxıstanda Böyük Britaniya məxsus çox böyük şirkətlər vardır. Üstəgəlir, Nazarbayevin Londonda yaxşı münasibətlər var. Bəs əvəzində Ukraynanı güzəşt edəcək qərbə? Mən düşünmürəm. Əvəzində o ordusunun zadını çəkə bilər ya da ən pisi muxtariyyət zadı alması üçün danışıqlar aparar. Ümumiyyətlə, Qazaxıstanda baxıb, proseslərin bundan sonraki axarını necə görürsünüz? Siz də dediniz, təbii, mən də bilirəm ki, Qazaxıstanda ümumiyyətlə tayfa, klan münasibətləri sanki bir qədər daha çox, hətta Azərbaycandakından daha artıq dərəcədə dərinə işləyib, yəni o münasibətlərdə. Bundan sonra proseslər necə tənzimlənəcək? Yenə də qanlı hadisələr ola bilərmi? Yoxsa sadəcə bu sülh məramlı kontingent, belə demək mümkünsə, PTMT-nin kontingenti burada olduğu müddətdə belə insidentlər gözləməyə dəyməz? Əssalam, orada sərhədləri də qoruyur. Almatanın hava limanında digər 212 milyon zərər, milyon dollar zərər var. Özünün deyilənə görə Forbes deyib, Nazarbayev ailəsi 3 milyard pul itirib. Ölkənin pərişan darmadağındır. İndi burada başqa şeylər ola bilər. Əgər ABŞ buradan radikal islamçılar digər məsələlər ola bilər. Amma Putin deyir ki, nə zaman lazımı qalır. Sərhədləri də qoruyur. Düşünürəm ki, yaxın gələcəkdə Qazaxıstan özünə gələr, bu proseslərdən də çıxar. Amma Çindən də artıq narazılığını bildirib Tokayevə, Rusun əsgərinin gəlməsindən. Bundan sonra artıq Qazaxıstanın müstəqilliyinin hansısa mənada şərti xarakteri daşıdığını düşünmək olarmı? Mən düşünmürəm, şərti daşıdığını, yəni Rusun ordusunun gəlməyini deyirsiniz də. Təbii ki, o əsas da ona görə. O düşünmürəm, yəni Tokayev orada Qazaxıstanın müstəqilliyidir, yəni biz bilmirik hansı şərtlərlə onu gətirir. Amma bundan ibarətdir ki, mən bir düşünürəm ki, birinci deyib burada London şirkətlərini çıxart. Çıxart, çıxartma. Amma Nazarbayev, keçən dəfə də demişdim sizə, Çinlə, ABŞ-la, Rusiyayla aparırdı. Amma Rusiyanın dediyini ilə oturdu. İndi burada biz bilmirik. Yaxın zamanlarda, yaxın günlərdə bu proses tutacaq. Amma bunlar ibarətdir ki, Rusiya gəldi Qazaxıstanda Çinin çörəyinə bahis oldu hələ ki. Pay istəyəcək. Çin də bundan narahatdır. Amma Tokayev görsə ki, Qazaxıstanda kollektiv təhlükəsizliyin əsgərlərinin olması artıq baş ağrısıdır. Qazaxıstan öz imici və siyasi karyerası belə deyək, zədələnir. Zədələndi onsuz da. Yəni, Qazax xalqa aqressiya var, düşmənçilik var. Üstə gəldə Qazaxıstan, Rusiyaya sanksiyalar artacaqsa, deyəcək ki, çıx get. Siz ümumiyyətlə bilmirəm, Nursultan Nazarbayevin siyasi kariyerasını, onun indiyə qədərki adımlarını nə dərəcədə belə dəqiq ciddi izləmişsinizmi indiyə qədər? Nursultan Nazarbayev öz maraqları üçün ustalıqla oynayan bir adamdır. Bir gün Çinin, bir gün Rusiyanın, bir gün ABŞ-ın, bir gün Yeltsinin, bir gün Qarbaçovun. Amma deyirsiniz, belə bir adamdır, mən bir məqamı xatırladıram. Deməli, sizə də əslində telefon söhbətimizdə, dünənki telefon söhbətimizdə bu məqamı dedim və siz də dediniz ki, xəbərdarım, söhbət nədən gedir? Nursultan Nazarbayev iyunda Putindən o sonuncu Qazaq xanının, belə demək mümkünsə, kəlləsini istəmişdi. Deyilənə görə o muzey eksponatı kimi Ermitajda saxlanılır və hətta Qazaxıstan rəsmi şəkildə dövlət səviyyəsində Rusiyaya müraciət edib ki, həmin o sonuncu Qazaq xanının bizə o
kəlləsini verin və imtina ediblər. Hələ bu iyunda gedib bu söhbət. Ondan sonra ardından Sankt-Peterburq görüşü deyilənə görə ziddiyyətli keçib. Putin hansısa tələbləri olub. Nazarbayev müqavimət göstərib. Bə. Yəni bunlar mümkündürmü? Mümkün variant sayırsınızmı? Bütün variantlar o Qazan xanın heykəli o başının kəlləsini bilmirəm. Bilirsiniz onun nə məsələdir də? O sadəcə Qırğızıstanda onun başı kəsilibdi. Sonra ruslara göndərilib ki, bir hədiyyə kimi. Bəli, bəli. Ona görə deyirəm də, tarixi ədavət var Qırğızıstandan, Qazaxıstan. Rus da bundan yaxşı istifadə edir. Bütün variantları mən qəbul edirəm. Ümumiyyətlə, nə baş veribsə Peterburqda baş verib, orada Ukraynaya Putin iddialar var ki, bütün ora gələn ölkə liderlərinə Ukrayna ilə bağlı yanında olmasını tələb eləyib açıq-açıq. Yəni, Rusiyadan başqa orada 8 ölkə var idi. Bəli. Üstəgəldə Kırım məsələsini tanınmağını təkid edib. Üstəgəldə o Nazarbayevlə Tokayevlə görüşü olub. Yəqin Tokayev deyib, mənə imkan vermirlər ölkəni qar eləməyə. Yəni, belə deyirsiniz, yeni ili qeyd eləməyə çağırıb, amma hər kəsin də üzərinə bir öhdəlik var. Yəni, belə ondan sonra da Nazarbayev yoxa çıxıb, deyilənə görə Çindədir, adada istirahat edir. Gedib, indi də oradadır. Nazarbayevin karyerası ilə bağlı daha belə müəmmalı məsələlər var. Açığı mən belə son günlər internetdə baxdım. Vaxtı ilə SSR-nin dağılması üçün o sazişi də imzalamalıymış. Onlardan biri sonra Qarabasovun kabinetinə girib çıxandan sonra bundan imtina edib. Bu məsələ də var. Mən deyirəm ki, Yeltsinlə oynayıb, Qarabasovla oynayıb. Qarabasova deyib ki, mənə böyük vəzifə ver, o da deyib verəcəm. Deyəsən vitse prezident. Yeltsindən görüb gəlmiş ki, belədir. Hətta bu Nazarbayev Asakal Nazarbayev, Türkçü Nazarbayev deyirlər, məcud. Yeltsindən gəlmişdi ki, Qarabağı verin Ermənistanın güzəş deyilin, Ayaz Mütəllibova. Azərbaycan Xalq Cəbhəsinin o vaxt müxalifət idi, bunun qarşısını aldı. Sonra orada həmin o SSR dağılandan sonra Slavyan Birliyinə qarşı Türk Birliyi yaratmaq ideyası olub, ona da Nazarbayev bir qədər rədd edib, yəni, yaxın buraxmıyor. Bəli, o Nazarbayev Əbülfəz Elçibəy hökumətinə taxıl buğda satmadı. Nə oldu, hardan bu Türkçü? O Nazarbayev o dönemlerde gelmez. Sadece Nazarbayev'in Türkçü turancılığı reklam için eləyir ki, Türkçülüğün, turancılığın vətəni mərkəzi buradır. Buradan gelir her yerde. Tarixdə qalsın. Yəni, Türkçü obrazının səmmiliyinə inanmırsınız. Baxmayaraq ki, zaman-zaman bəli. Azərbaycana və Türkiyəyə münasibətdə müəyyən istigestləri olub. Bəli. Yox, Latin əlifabəsinin əlifbasına keçmək, ay Mahir bəy. Bu nə türkçülüyünə aidiyyət ya başlısı? Bu keçməlidir də bunu. Bu çoxdan keçməlidir. Bəs axı Qazaxıstan ərazisində bunun başqa addımları da olub. Rusların mövqelərinin tutulması, paytaxtın dəyişdirilməsi, olsun. Qərb şirkətlərinin Qazaxıstana gətirilməsi, bəli. Bundan başqa Qazaxıstan gənclərinin xaricdə təhsil alması. Bütün bunlar da hamısı təbii ki, Nursultan Nazarbayevin. Qırğızıstan yəni gənclərində xaricdə oxuyur da, onun ora nə aidiyyəti var? Əfqanıstanda da oxuyan var da. Çindəkilər də oxuyur da, indi Çin qərbləşir. Xi Jinping hakimiyyətə gələndən sonra oxuma hamısını başlıqlarına göndər. Bizim tamaşaçılardan biri yazdı ki, İlham Əliyev Rusiyanı dəstəkləməsə bizi ağır günlər gözləyir, məhv edəcək Rusiya bizi. İnşallah heç kim bizim 200 ildə Rusiya bizi məhv edəməyibsə, bugündən sonra da məhv etməz. Birlikdə olsaq hər şey yaxşı olur. Ümumiyyətlə, bu hadisələrdən sonra da sanki bizdə ictimaiyyət arasında cəmiyyətdə bir Rusiya popunu artırmaq yönündə təbliğatlar gedir, yəni belə eləyəcək. Qazaxıstandan sonra növbə kimindir? Bir çoxları təbii ki, Özbəkistanın adını çəkirlər. Başqa respublikaların adını da çəkən var. Amma yəni, açıq aydın belə bir tendensiya duyulur. Bilmirəm, burada qəsd nədir, məqsəd nədir, amma bu hiss olunur. Təbliğat müstəvisində. İslam Kərimov gedəndən sonra Şövkət Mirzəyev gəldi. Şövkət Mirzəyev də gördü ki, ölkə əldən gedir. Qərblə danışıqlar apardı, açılım elədi, yeniliklər, islahatlar eləyir. Məyyən mənada işlər görür. İndi o zamana kimi o gedəcək qabağa ki, yəni Nazarbayev Özbəkistana deyir ki, Qırğızıstan kimi bir taksi şoförü Moskvada yaxşı maşın sürsün deyir, ikinci ölkənin dilini rus dilləri sürücülük vəsiqəsini tanısın. Ona da deyir ikinci dövlət dilini tanıyır olur, amma oradan fərqli olaraq orada ruslar da azdır Özbəkistanda. Buna görə də mən hələ proseslərim ki, oranın yiyəsi Rusiyadır. Qazaxıstan deyirsiniz yoxsa? Elə Orta Asiyanın. Çinlə Rusiyanı alıb, bağışlayın, Çinlə İranı da alıb, səhv götürüb, barizə aparır. Həm də, mən bunu üstün-üstün dəfələrlə demişəm də, Avropa
Qərb, Vaşıqton. Orta Çin, o pərakəndəlin axı öhdəsindən gələ bilmir. Uran, neçə illə dədəsi yəsi olur. Kissinger'dən Zbigniew Brzezinski deyir, sevindi, axırı buranı dağıtdı, Sovetlər Birliyinə eşq olsun, mənim də əziyyətim olur, mənim adımı niyə çəkmir? Sən deyir, əşi, dağıtdıq, bunun sonrası var. Bizim tamaşaçılardan Qədir bəy xatır, belə bir replika yazıb, Turan doğula bilərdi, amma Rus onu elə ana bətnində məhv elədi. Türkmənistan Turanın üzvüdür, Qədir bəy. Hörmətli tamaşaçılar, Erdoğanla Putin arasında... Türk Birliyi, Turan Birliyi, Avropa İttifaqıdır. Bütün günü bizə əsirlərdən ötürü sanksiya ilə hədələyir, bizə əsir istəyir. Həmin, bax, ittifaq elə olur. Siz nəyə gerisə ittifaq? Türkmənistan bura gəlmir. Nəyə ittifaq sayır sizə bu? 30 ildə, 44 günlə bizim vətən müharibəmizdə yanımızda olmalı, Türkiyə dövlətinin çıxmaq şərti ilə. Biz 30 ildə getdik Türkiyənin yanına. Hər şey. Və Türkiyə Respublikasının vətəndaşı da, siyasəsi də deyir ki, biz Orta Asiyaya gedirik, bizə istifaq. Biz amma maşallah, hər şeyə istifaqırıq. Nə ittifaqı, hansı ittifaqı deyirsiniz? Deməli, Erdoğanla Putin arasında Qazaxıstanla bağlı razılaşma varmı sualına indiyə qədər cavab verən 246 tamaşaçımızdan, yəni 34% belə hesab edir ki, doğrudan da arada iki prezident arasında hansısa razılaşma var, 66% isə belə hesab edir ki, heç bir razılaşma yoxdur. Demir bəy, Qazaxıstan hadisələrlə bağlı son proqnozu deyin qarşıdakı dönəm üçün, ondan sonra biz başqa bir şey keçirik. Qazaxıstanda elit klan davası oldu, Qasım Comert Tokayev Rusiyanın dəstəyi ilə o maye qazın qalxmasından istifadə elədi. Qazaxıstan Respublikasının tam idarə etməsini ələ aldı. İndi xeyr Rusiyanın xeyr duası. Amma bilməyərək, bilə-bilərək də özünə ləkə yaxdı siyasi kariyerasına. İndi işi bugün nə sözü lap çətindir. İndi Çin burada görə ona nə deyəcək? Məsələn. Və Rusiyaya da bir fataqlı cəhb açıldı. Pardon. Bu Ukrayna mövzusunda bilirsiniz gərginlik davam edir. Yəni ötən ilin harca oktyabrından bəri bu hadisələr davam edir. Yəni gözlənilirdi ki, hansısa müharibə olsun, müharibə olmadı. Bununla belə indi Rusiyanın ABŞ NATO qarşısında qoyduğu tələblər var və hətta təhlükəsizlik təminatları istəyir. Bilirsiniz ki, bugündən başlayaraq deməli 10-u, 12-si, 13-ündə görüşlər olacaq. ABŞ, Rusiya, NATO, Rusiya müstəvisində və ATƏT çərçivəsində danışıqlar. Bu danışıqları necə qiymətləndirirsiniz? Yəni burdan kim qazancılı çıxacaq? Çünki tərəflərin hər birinin konkret tələbləri var və maraqlıdır ki, heç kim də öz tələblərindən geri çəkilmək niyyətində deyil. Bəli, tamamilə düzdür. O bir ara demişdi da, o sən çıx burdan, burada gir, bura belə qəlib. O bilir ki, olan heç birini qəbul eləməyəcək. Hətta birinci dedi, gəlin Meksikada da ordu salın. Kimi nəzərdə tutursunuz? Yəni, Rusiya, ABŞ-a tələbnamələr gəlib sürmüşdü ki, burdan çıx, nə oradan çıx, digər məsələlər, hər yerdən çıx. Və salam. O özü də yaxşı bilir ki, bu olmayacaq. Mən sizə demişəm. Yenə də deyirəm. Heç kim nə Ukrayna üçün, nə bilim kim üçün Rusiya ilə döyüşməyəcək. NATO-nun dövlətləri də belə özü deyir sözdür, hər cür nə eləyəcək. Amma görürsünüz, hamısı deyir ki, biz Rusiyanın oturub danışmağa hazırıq, NATO-nun baş katibi də deyir, Ukrayna məsələsini deyir. Sadəcə Putin bunu eləməklə gərginlikdən yaxşı pullar qazanır, neftin enerjinin qiymətləri qalxır və çalışır ki, alış-veriş sanksiyaları elə götürsün, embargo sanksiyaları götürsün, müəyyən işlər aparsın. Biden də, danışığımda da həmişə bunu deyir. Ona görə də gətirib yığıb ordunu ora, bunu görsün. Onsuz da Ukraynaya ətrafına... Yəni o 100 minlik qoşun həm də şantaj vasitəsində. Hədəflərə satmaqsın şantaj bəli, Rusiyanın 100 minlik bəli, qoşun. Götürsün sanksiyaları, həm də ölkədə keçən demədir. Dövlətə nə lazım? Düşmən bir obraz lazımdır ki, ölkədə Rusiyanın daxilində pandemiyadır, ölkədə vəziyyət pisdir, iqtisadiyyat sökübdür, gəlməsi. Bax, görürsünüz, vətənpərvərlik, nə bilim, nə qaldırırıq, bizə hücuma keçirlər. Əsas məqsədi sanksiyaları geri götürmək İran kimi. Yalandan deyil, mən imperialistəm, nə bilim, ona qarşı mübarizə aparıram. Pərdə arxasında Viyanada yalvarır ki, sanksiyaları geri götürün. Ölkədə heç olmasa gedib dərmanı pul alaq. Pulumuz yoxdur, deyir. Oyun bundan ibarət. Enerjinin qiyməti qalxır, yaxşı da pul qazanır. Yaxşı, ABŞ, Qərb, Rusiya münasibətdə sanksiyaları daha da dərinləşdirə bilərmi? Yəni bu yöndə divara, küncə sıxa bilərmi? Maraqlarına qədər, istədiklərini almadıqları müddətdə bəli. Amma istədiklərini alış-veriş eləsələr, xeyr. Amma sanksiya metodu, sanksiya yolu işləyirmi? Onsuz da bir halda ki, Rusiyanın, İran, Çin kimi müttəfiqləri var və zaman-zaman xilas edirlər. İşləmir. Rusiyaya keçmir.
Bəs iqtisadi rısaqlar işləmir, hərbi dilsiz döyüşmək istəyən yoxdur. Bəs necə olacaq bu münasibətlərin axırı Rusiyanın qarşısını necə ala biləcəklər? Danışıqlı döyüşü oyun gedir. Bir soyuq bir qütüb yaradır. Hərə bir bicina tutsun, oyun oynasın və s. və ilə. Şahı devirdilər İranda, nüvə silahını qoymadı, getdi Rusiyanın dil tapdı, onu elədi, bunu elədi. Bir yol tapır, yaşayır. Ümumiyyətlə, hələ Qarbasov dönəmi, Rusiyanın bir xüsusi mövqeyi var bu məsələlərlə bağlı ki, güya Qarbasov dönəmində belə NATO söz vermişdir ki, biz şərqə doğru sərhədlərini genişləndirmişik. Almanya. Belə bir söz vermə olurmu? Yazılı yox, dildə söz verilir. Amma Almanya birləşən kimi aldılar o tərəfə də, Sovet Almanyasında NATO öz verildi. Yəni amma, artıq qüvvədən düşdü həmin şifahi razılaşma. Bəli. Sonradan 92-də yenə yığdı başını Almanlara, o biri Slovakiya, keçmiş Baltik o ölkələrini, nə bilim nə. Axı belə eləməyin. Yenə dözdü. Sonra 2000-ci axı dedi ki, daha dayanın. Yaxşı, onda sual ver. Bax, bu Qazaxıstan da var idi. Nüvə silahlarını təhvil ver. Ukrayna var idi. Azərbaycan Butabeş samitində ki, biz sizi qoruyur. Hani bu? Söz ki, qulaq asanlar, söz yerinə yetir. Ukraynanın darmadağını eləyib. İkincisi, bunu da unutdum. Baykanuru bağlayıb əbdəyib. Şöyle çıxmağı da qoymurlar. Orada faktik olaraq Qazaxıstan pulu yox, Rusiyanın rublu yeri. Tabi orada at oynadır da faktik. Yəni, bir daha təkrar eləyirəm. Ukrayna dövləti geçsin, döyüşsün, alsın. Öz sualım, ona onu heç kim verməyəcək. Amma Ukraynanın daxilində də sabitlik yoxdur. Kiyevin meri ilə Zelenskinin arasında böyük dərginlik var, döyüş gedir. Belə bir vəziyyətdə də bunları apara bilmək. Mən düşünürəm ki, Türkiyədən aldığı dronları mərkəzi o idarə etməni belə mərkəzini qurandan sonra çox güman Ukraynaya nəsə bir əməliyyatlar apara bilər. Bizim tamaşaçımız sual verir ki, Teymur bəydən soruşun. Xahiş olunur, cavab versin. Xocalının bugün girişində adı necə yazılıb? Yəqin ki, Rusların nəzarətində olmasını yəni bizim tamaşaçı ona eyham vurur ki, yəni belə bilirik əlbəttə ki, bugün də hələ çox təəssüf ki, Xocalı yəni Rusiyanın sülh məramlı kontingenti adlanan qüvvələrin nəzarətindədir. Düzdür. Və təkcə Xocalı yox, yəni hələ bəzi ərazilərimizdə onların nəzarətindədir. Siz Rusiyanın NATO-dan istədiyi təhlükəsizlik təminatları ilə tanışsınızmı? Deyir Azərbaycan, digər Baltik ölkələrini və Sovet ölkələrini ümumiyyətlə, bütün post-sovet məkanı ölkələrinin suverenliyindən çıxmaq şərtilə. Yəni azad inkişaf yolundan kənara çıxması deməkdir. Gəlmə deyir bura. Baltik ölkələrini çıxın. Gürcüstanı, Moldaviyanı çək. Gürcüstanı NATO-ya üzv eləmə. Gürcüstanda da qəribədir. İndi başqa şeylər gedir. Gürcüstanın prezidenti də Qazaxıstandan bağlı çox belə səfiraltı eyhamla mesaj bildirdi. Deyir, amma ona heç bir də olmayacaq. O özü də bilir ki, bu olmayacaq. Yəni, deyirsiniz ki, Rusiyanın bu təhlükəsizlik təminatları boş xarakterlidir. Yəni, bu alınmayacaq, belə demək istəyirsiniz. Bizim də ölkəmizin prezidentinin gedib NATO-nun baş katibi mənzurunu təqdir edir. Yerində görüş aparmaz. Orada Laçın dəhlizi ilə bağlı fikir bildirməsinə laf qızıb. Amma o onu deyir, bu da bunu deyir. Rusiya, ABŞ-ın indi əlində qəşək bir Qazaxıstan fürsəti düşüb. İndi görürsünüz, insan hüquq, demokratiya çıxı oradan neçə min, ay Qazaq xalqı bu gəlir. Bu da əlində bir fürsət düşüb. Bundan istifadə edib, alış-veriş edib. Rusiya tələb kimi qoyur ki, NATO üzvü olan ölkələr heç bir halda Cənubi Qafqaz ərazisində hərbi əməliyyat aparmamalıdır. Bu isə birbaşa bizə ünvanlanan, yəni daha doğrusu Türkiyə-Azərbaycan müttəfiqliyinə ünvanlanan bir belə deyim mümkünsə hədədi təhdiddir. İndi mən sual verirəm. Bu nətər Erdoğan Putin müttəfiqliyidir? O impozdurlar. Nətər deyə bu? Mən daha deməkdən yorulmuşam. Bu nə? Ay qardaş, bu monitoring mərkəzini açmağa qoymadı. Yəni bu deməkdir ki, həm Şuşa bəyannaməsi və strateji müttəfiqlik haqqında işləməyəcək, həm də gələcəkdə əgər Azərbaycan istəyərsə, Azərbaycan arasında Türkiyənin hərbi bazaları olmayacaq, ola bilməz. Şuşa bəyannaməsi niyə işləmir ki? Ancaq bizim atdığımız addımlardan, Türkiyənin də atdığı addımlardan bizimiz bütövlü, mən deyirəm, strateji əməkdaşlığımızı dərinləşdirməliyik. Azərbaycan Respublikasının maraqları da onu tələb eləyir. Burada
İki millet, bir milletle bir dövlət, bu bunları koyacağı bir kadar. Türkiye'nin de maraqları buna xidmət edir. Sonra bunu bilirik de, bu belə olmalıdır. Bu ilk gündən bunu deyir. Yaxşı da bilir ki, Erdoğan neyini bağışlayın, Putin de bilir ki, Erdoğan'ın daxildə vəziyyəti pisdir. Gələcək hakimiyyət də Türkiyədə, əgər gəlsə, o ayrı mövzudur. Onun yanında olmayacaq. Qərbin dəstəklədiyi bir hakimiyyət olacaq. Hamı da deyil. Axşama kimi Türkiyənin bütün müxalifət partiyaları qərbin səfirlərlə görüşür, alış-veriş eləyir, nə var, nə yox eləyir. Artıq 6-cı dəfədə ABŞ-ın səfiri Meral Akşener'lə gəlir görüşür. Alış-veriş edir də burada. Bu bilir mi? Hə, Avrasiya İttifaqına Türkiyə gəlib geri dönüb 15 gün hərbi çevrilişdən Dugin adlı bir adamı orada qəhrəman eləyib də. İstəgər də bir məsələni də deyim sizə ki, ekskluziv olaraq, Türkiyənin hərbi çevrilişi araşdırma komissiyası yaradılmışdı ki, parlamentdə Dugin gəlib orada izahat verir. Bunu bilirdiniz. Amma Türkiyənin Avrasiya İttifaqında gəlmək planı. Avrasiya İttifaqına İngilizlər qoyub. Mən sizə demişəm, Makindir. Sonra bizə evində bir Jenski. Çatma taxtasında kitab var. Orada bizi deyir, elə belə ən önəmli yer Ukraynadır. Ona görə Ukrayna uğrunda dava gedir. Biz yox, Ukrayna. Amma Avrasiya İttifaqında Türkiyənin nə marağı var? Bizim nə marağımız var orada? Mənə bu maraqlarımızı desinlər. Məsələ var. Ona görə də NATO böyle qaldı bizim Türkiyənin baza məsələ. Biz Türkiye'nin bazalarını ve üstüne geldi, bakın, hürmetli Mahir Bey, siz arada icazı verirsiniz, biraz mən her bir işte biraz tarixdan danışam da. Gramuko'na Mao Zedong ölmemiş. 27 Sovetlerin harçlığı lazım Gramuko. Mr. Net ləqəbi, BMT'de ancak yok dediğine göre, Belarus sözü, bir tarafı da yağlıyız. Onunla görüşəndə Mao'na demişdi ki, yoldaş Mao, siz burada anti-imperialist adamsınız, ümumiyyətlə imperializmə qarşı mübarizə aparırsınız, yoxsa bizə pərdə arxasında oyunu oynuyorsunuz. Bilirdi axı, ABŞ, mən gizim pərdə aparır. Yox, yox, biz deyirdi anti-imperialist. Mənə sual verir. Bizdən ötürü, kimsə Rusiya ilə ötürü döyüşməyə var, gedir. Hər şey, Ukraynaya drone satdı, turist gəlmədi, deyir Antalya. Pandora almadılar. Bunun Pandora'nı Orta Asya, Rusya'dan başka Avropa alın. Bunun belli tekstilini Fransa satır. Burada indi hamı Türkiye'de işler. Biz Türkiye, Rusya, İran kardeşleri Suriye'nin xilas elədi. İran'ı qovub çıxardı buradan. İndi axırında rəisin Moskva'ya nəzəri tutur da görüşür. Çıxardı, çıx, çıx. Əsədə deyir, Əsədə deyir ki, çıx. İndi Türkiyəyə deyir ki, burayın yəsimərəm, qardaş. Nə müttəfiqdir ki? Aydındır. Bizim tamaşaçılardan Etibar Səfərov yazır, bütün Türk dövlətləri Qazaxıstanı müdafiəyə qalxsaydı, Rusiya Türkün birliyini görüb gələcək planlarından əl çəkərdi. Doğrudan mı əl çəkərdi? O nə idi yoldaşın? Etibar bəydir. Etibar bəy, 1992-93-cü ildə Azərbaycanın mərhum prezidenti onu deyirdi. Çox təsbir olsun, heç kim də gəlmədi. Nə Ukraynası da gəlmədi. İndi deyə hamısı dadını çəkir, dadı getdi. Əmirxan Baxışov yazır, Teymur bəy, sizə elə gəlmir ki, siz və sizə bənzər rusfərəst qüvvələr Türkiyə-Azərbaycan münasibətlərinə zərər vurursunuz. Mən rusfərəst insanla döyüləm. Mən Azərbaycanın, nəncə çox Azərbaycanın Türkiyəyə yaxınlaşmasını istəyən bir insanlardan da biriyəm. Türkiyə ilə Azərbaycanın müttəfiqliyini də dərinləşdirməsini istəyən bir insanım. Mən Rusbərəslə dövləm Rusiyanı da hər yerdə də tənqid edirəm. Vəssalam. Temur bəy, harada mənim Rusbərəsliyimi görüblər? Açıqlasın desinlər. Yəni siz belə fikirlərinizi ifadə elədiniz ki, türklər bir-birinə yaxın gəlmir. Yəni görünür, bizim tamaşaçımız onun əsasında belə qənaətə gəlib ki, mövqeyiz Rusbərəsliyə. Qardaş, Rusiya orada işləyir də. Rusiya qoymur bu türkpərəslər. İkincisi də ki, biz 30 il ərzində Türkiyəyə yaxınlaşdıq, Türkiyəyə gedirik, Türkiyəni istəyirik.
Türkiye, bizim cəmiyyətimizdə Türkiyə sevgi var. Bizim tarix kitablarımızda Türkiyənin tarixi haqqında, bizim tariximizdə yaxşı müsbət var, amma Qazaxıstanın tarix kitablarında Türkiyə haqqında nələr yazılıb, mən bilirəm. Bütün bu boş-boş populist fikirlər ki, mən Rus fərəsləm nəvim nəyim. İnqilab tamaşaçımız yazır, Qazaxıstan fəciəsini dövlət Baxçalı öz Türk xəritəsi ilə törətdi. Bilistans xəritəni nəzərdə tutur, o Erdoğana bağışladı xəritə. Dövlət Baxçalı deyir ki, Qazaxıstan xalqın yanındayıq, dünənlərim deyir. İndi hansı xəritə ilə nə xəritə bilmirəm. Türkiyə Respublikası Qazaxıstanda, Azərbaycanda nəyə gücü çatır, aparır və aparmalı. Vəssalam. Mən ora getməyəndən sonra bu Türkiyə Respublikası nağarsın, neynəsin? Qırğızistan ikinci dil eləyib orada. İndi neynəsin? Rus dilində. Yani. Rus dilini. Rəcəb Tayyip Erdoğan Orta Asiyada ən böyük məscidi tikdirib. Türkiyə dövlətinin pulu ilə. Rəcəb Tayyip Erdoğan Qırğızistanda, Qazaxıstanda çərt tələblər qoyub. Orada bəzi məsələlər var ki, 15 iyun hərbi çevşi eləyənlərin məktəbini bağlayın. Bunu eləmir və s. deyirsə. İndi buradan nə qaraq, neyniyək ki biz? Siz bu, yəqin mediada o səslənən o Rusiyanın... Mən bilirsiniz nədir maraqlıdır? Bizim millətimiz niyə özünə günahlanmır? Öz bir şey, elə hamı düşüb Türk bərəsi, bu kim Rus bərəsi? Olsun da birləşin, 30 ildə birləşin, danışırıq Türk birliyindən. Mərhum Əbülfəz Elçi bəy də deyirdi birləşin. Axırda Nəzərbayevdən Kərimov Rəfsanzan edildi ki, bu Elçi bəyi yıxın. Mən populist adam deyiləm. Nə də mənim siyasi şeyim də yoxdur. Mən düşündüklərimi, bildiklərimi deyirəm. Teymur bəy, o bilirsiniz yəqin, mediada artıq Putinin Rusiyanın Qazaxıstanın qarşısına qoyduğu 4 tələblə bağlı fikirlər səslənir. Simonyan deyir. Simonyan deyib, yəni Simonyan da həmin o birlər də digərləri, təbii ki, ideoloqları da informasiya siyasətinin, Putinin informasiya siyasətinin ideoloqları da, yəni hərbi baza, rus dilinə, dövlət dili statusunun təzədən bərpa olunması, muxtariyyət məsələləri. Yəni bunlar realdırmı? Yəni bu artıq bir mənalı şəkildə Qazaxıstanın müstəqilliyinin üzərinə xətt çəkmək deməkdir. Onun qalsın Cəmər Tokayev eləsə, onun Qazax xalqı bu dəfə də nə olur olsun ayağa qalxıb, ümumiyyətlə o siyasi karyerasına ləşə gətirdi. Nə qədər gec də ölür göndərsin o üçün. Yeri gəlmişə Qazax ağsaqqalları onu satdığını elan eləyib. Yəqin özdə o zonada ağsaqqallara Mahir bəy üsyanın çıxdığı zonada ağsaqqal. Biz o yarımçıq qaldı o mövzu ki, yəni Rusiya NATO-dan istədiyi təhlükəsizlik təminatlarını ala biləcəyimi necə düşünürsünüz? Sizcə Rusiya desə ki, sən Cənubi Qafqaza gəlmə. Gürcüstana deyir ki, elə deyir də, 30 ili bizə də deyir. Ermənistana da deyir, öbürsünə də deyir. NATO bunu bu şərtləri qəbul edəcək. Kimsə bu şərtləri qəbul almayacaq təminat. O özü də bilir. Belə də gedəcək. Qəbul etməmək isə münaqişə nöqtələrinin daha da dərinləşməsi və gələcəkdə hətta hərbi toqquşma, yəni reallığı deməkdir. Ukrayna ilə arasında gərginlik döyüş olsa, təbii ki, NATO dövlətləri gücü, imkanları və maraqları çərçivəsində Ukraynaya dəstək verəcəkdir. Məsəl üçün, Nazarbayev Kırımı tanımırdı, amma Tokayev üstü baxırdı. Bir müddətdə ondan bağlı fikir bildirmişdi, Ukrayna ona sərt xəbərdarlıq eləmiş. Kırım'ı tanıdı, tanımalı da ne dəxil, o da Kırım Rusiyanın ərazisindədir. Geri də gəlmir. Hətta o dərəcədə bu məsələdə qəti mövqeyiniz var ki, artıq Ukrayna Kırımdan əlimizdir. Mən Kırım'ın Ukraynaya dövləti ilə danışılmış olaraq verildiyini əminəm. Bir dənə güllə atılmayıb orada. Bir dənə güllə atılmayıb. Bəs əvəzində Ukrayna nə qazanıb ki, danışılma, əgər söhbəti varsa, danışılma variantı olsun. Avropa yəqin deyib ki, ver ora, qərbə gedəcək. Bu da deyib, hə, icazə verəcəm qərbə getməyəcək. Sözündən tutmayıb, indi darmalan elədir. Yəni, Ukrayna bu məsələdə sizə elə gəlmir ki, müəyyən mənada həm də qurbanlıq qoyun seçilib. Bəli, sanki. Bəli. Maraqları qurban verilir, yəni müəyyən iqtisadi məsələlər oldu ki, orada Ukraynanın maraqlarına baxan olmadı. Tamamilə düz. Şimal aqlına görə tənqid eləyir Almaniya. Qaçaq da axı Almaniya. Bu işdə Türkiyədə var. Nə oldu bə? Almaniya Merkel deyirdi ki, biz həll edəcəyik. Mah Fransa da var idi bu işin içində. Nə oldu? Normal formatı nəzərdə tutursunuz. Həmin o da format əslində fiasko. Fiasko oraya baxdı. İndi tənqid eləyirlər. Siz Almaniya bizi Fransa satdı Ukraynaya. Göyə bilmirdiniz ki, siz satacaqlar. Və Merkel niyə avuş istəmirdi ki? Rusiya dil tapırdı. Rusiya Almaniya maraqları çərçivəsində. İndi Almaniyaya gələn hökumət bilirsiniz hansı fərəsdir? Aşıqlı onun adamlardır.
Demir Bey, bütün bu proseslerin fonunda, bütün bu proseslerin gedişində Azərbaycan üçün hansısa təhlükələr görürsünüzmü? Bilirsiniz niyə görə belə deyirəm? Belə bir ifadə işlədib millət vəkili Qüdrət Həsənquliyev ki, İlham Əliyev Nursultan Nazarbayev deyil, o sona qədər mübarizə aparacaq. Biz 200 ildir Rusiya imperiyası ilə qonşuyuq. Olmağa da davam edəcəyik. Bu qonşu bir dənə üç imperiya, bir də o tərəfdədir. Bir imperiya dostumuzdur. Hər zaman bizə Rusiyadan təhlükələr var, olub, olacaq. Amma Qazaxıstan nümunəsi onu göstərir ki, sanki bizim dövlətçilik təfəkkürümüz daha güclüdür və hadisələrə yanaşma tərzimiz daha rasionaldır. Çox sağ olun. Ən ayıb olsun ki, o Tokayevə, indi mənə kim Rus pərəstlikdə ittiham edilir, mənə başına düşə bilmirəm. Mənə belə, mənim bütün hər yerdə açıq ki, Rusun əsgərini gətirdi öz ordusu olu ola. Ayıb deyil, 250 min ordum var. Yəni, sənin 250 min ordunun içində, yaxşı da bunun 100 mini, nə bilim, bu 50 dənə, 100, 1000 dənə adam tapıb bunları qarşısına bilmir. Özə 20 min yazdığı tweet var idi, Mahir Bey. Onu silib, bilirsiniz. Terrorçu məsələsi. Silib onu. 20 min yox da xo. Başıboz gənclər idi. Onların bir çoxu da... Bəlkə bütün ölkə ərazisində uzağı 20-30 min adam tutardı etiraz aksiyalar. Qardaşı oğlun, Nazarbayevində qardaşı oğluna bağlı bəzi kriminal qruplar da olur. Bu yerdən dedi 2 gün deyək. Mən daha bezdim sizin oyuncağınız olmaqdan. Həm də qızı da qoymadı gəlmək hakimiyyətə. Görsənən də budur ki, Nazarbayev, bağışlayın, Tokayev qazın, maye qazın qalxmasının da əleyhinə olub. O kürəkənin də olub, maye qaz zavodları, o zonada, Timurun, Kulavayev. Nə oldu? Qazın qiyməti qalxdı, demək, düşdü qiymət aşağı, düzdür mü Ağır bəy? Yenə get qan nazirinin yıxdı üstünə ki, sən eləmişsən. Birinci gün Tokayevin mən çıxışına baxmışam. Ümumiyyətlə, mən Orta Asiyanı izləyirdim, belə yox. Yaxından. Bu prosesə fürsət oldu ki, bugündən daha lap yaxından izləyim. Sahəm odur. Birinci gün əsir deyə Tokayev. Sonradan nə oldu? Hansı şir qüvvəy bunu şirləşdirdi? Və sonra proses cəmləndi. Qoca get. Parisdə oturan da qocaya söhür ki, sən də get. Qoca da yoxdur. Qocanın siyasi taleyi həll olundu, indi belə seçir artıq bioloji taleyi, bioloji sonu qoca, da yəqin ki, Rusiya müəyyənləşdirir. Qoca xəstəri Çindədir. Bir zamanlar qoca Almata bazarlarında gəzirdi, 92-ci il ölkədə vəziyyət idi. Bir bazarda demişlər ki, müstəqil olduq, siz qurursunuz, amma demokratiya heç bizim siqaret yoxdur. Bu da siqaret vermişdi Nazarbayev. İndi gör, həmin siqaret verdiyi xalq dedi ki, get. Sildi, amma deyil ki, mən qurmuşam Qazaxıstanı. Ümumiyyətlə, bu... Niyə bu müsəlman dünyası, niyə müsəlman şərqi bu tiranlığa, heykəlbazlığa meyillidir? Liyaqət sistemi yoxdur bizdə. İbn Haldunla deyil. Liyaqət sistemi yoxdur. Bizim evimizi yıxdıq. Quranmaq. 2 yanvarda hörmətli Mahir var. O qədər gözəl ustaz jurnalistisiz ki, yəni səmmi deyirəm. Bu yataqlıza deyil. Nazarbayev ilə Tokayev bu qasirə çıxanda telefon danışıq olur. Çox sərt olur. Nədir bu, nə oyundur? Anə bu çıxsın gəlsin də bu haradadır? Bu nə, hara gedib bu? Çindədir, Dubaydadır, haradadır bilinmir. Əgər oradadırsa. Ya da bu xəstəliyə can verir, nə eləyir, nə varır? Burada bir oyun getdi. Olan da yenə sizin dediyiniz kimi Qazaxıstan olur. Müsəlman ölkələrində də heç kim Hülya qurmasın ki, qərb burada bizdə demokratiyadır. Qərb burada demokrat olmasını istəmir. Niyə istəmir? Qərb burada rəhmətli hikmət hazırlığı kimi doliyə istəyir. Bunu da alır müsəlman ölkələri. Siz böyük demokrat hikmət hazırlığını xatırlatırsınız, mərhum. Bəli, o rəhmətli deyirdi ki, doliyə istəyir. Aydındır. Temur bəy, çox sağ olun, təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Hər dəfə mən sizdən həqiqətən maraqlı bir veriliş oldu. Təşəkkür edirəm. Mən Azərbaycan milliyyətçiyəm. Mən heç bir dövlətin tərəflərində Rusya pərəstə deyiləm.
Hörmətli tamaşaçılar, yayınlarımızı bəyənin, paylaşın və icazənizlə artıq çatı yekunlaşdırmaq istəyirəm, sorğunu yekunlaşdırmaq istəyirəm. Erdoğanla Putin arasında Qazaxıstanla bağlı razılaşma varmı? İndiyə qədər, bu ana qədər 400-ə yaxın bizim tamaşaçımız bu suala münasibət bildirib və bəli variantını seçənlər 32%, yəni belə hesab edir ki, 32% tamaşaçıların 32% belə hesab edir ki, doğrudan da bu məsələdə, yəni Qazaxıstan mövzusunda Erdoğanla Putin arasında hansısa anlaşma razılığı var, lakin bundan təxminən 2 dəfə artıq adam, yəni 68% isə belə hesab edir ki, heç bir razılaşma yoxdur Erdoğanla Putin arasında. Təbii, 200 erməni əskərini Qazaxıstan türkünü qırdırmaq üçün nə razılaşma olmalıdır? Çox sağ olun, hörmətli Hürriyyət TV tamaşaçıları. İnşallah növbəti efir günlərində görüşəcəyik.